Və xalqın pullarını nə vaxta kimi oğramaq fikrim var Mehriban Əliyeva. Hə? Get-gedə Michael Jackson oxşayırsan. Ha, Michael Jackson'ın fanatları sənin bu şəkildə görsə, vallahi deyirəm ki, elə biləcəklər ki, Michael Jackson sağdır. A, bu xalqdan oğurladığın sən milyardları, hansı ki gedib öz üzərinə qoymusan, o pulları dağıda bilməzdin şəhid ailələrinə, qazi ailələrinə. Hə? Məgər onlara bəlkə ev verə bilməzdin, məgər onların yaxşı yaşamağı üçün imkan yarada bilməzdin. Yarada bilərdin istəmirsən. Niyə? Çünki bizim qanımızdan deyilsən. Gedirsən bir günləri yalandan şəkil çəkdirirsən, hansısa bir ananı qucaqlayırsan orada, o da sənə bir ürək ağrısı ilə bir söz deyir. Hə, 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 söz verirsən burada çıxıb gedirsən, yəni öz işi be. Azərbaycan vitse prezidenti Mehriban Əliyeva, dırnaq içində təbii ki, bu posta yerlənlərindən sonra sən hansı işləri görmüsən Azərbaycan xalqı üçün? Heç bir iş görməmisən. Ancaq elə bir ki, gözəllik müsabiqəsi keçirilir Avropada. İlham Əliyevin yanına düşürsən, bəzənirsən, düzəlirsən. Hə, ağzını da bağlayırsan, belə sən skoçla. Gedirsən o yanında, hərlənirsən, qayıdıb gəlirsən. Başa düşmədi. Sən bu ölkəni birileri idarə edirsən. İlham Əliyev heç, İlham Əliyevin başını bırak. Birileri Azərbaycan sənin əlindədir. Və ona görə də Azərbaycan birileri bərbad günündədir. Ne için? Kardeş Azerbaycan'ın bir terimizde paşa holdinga. Niye? Senin ailenden başka Azerbaycan'da aile yaşamır. Azerbaycan vətəndaşları yaşamağı haqqıları yoxdur. Milyardlar ancaq sən yeməlisən. Ne bileyim, qara ekran ancaq sənin nəvələrin yeməlidir. Asatürn ancaq sənin nəvələrin yeməlidir. Evladların yeməlidir. Hə? Bəs bu kasıbın balaları yeməli deyil. Hə? Niyə ən yaxşı geyimləri sizlər geyinməlisiniz? Camaat gedir Azərbaycanda kreditlə, tək şəxsiyyət vəsiqəsi ilə paltar alır. Hə, yaşamaqdır bu. Buna yaşamaq deyirsiniz. Buna inkişaf deyirsiniz. Hə? Eləmsinə yaxşıdır, gedir həmən otaq uçqalardan Mehriban Əliyeva. Al özün giyin də. Niyə də Fransadan, İtaliyadan biletləri samolyotla gətizdirirsən ayağına? Niyə? Ona görə ki, sən Azərbaycan xanımı deyilsən. Sən Azərbaycan qadınlığında adın belə yoxdur. Siyahı da yoxsan. Ona görə də nifrətlə bizə yanaşırsan. Ona görə deyirsən ki, mən Azərbaycana paşa holdim kimi baxıram. Mənim neyim lazım, kim necə yaşayır? Tək ki, mən yaxşı yaşayayım. Belə olmaz. Bunu bir dəfəli beyninə vur ginən ki, belə yaşamaq olmaz. Bu yaşayış deyil sən yaşayırsan. Nə də bu xalqa yaşatdığın gün gün deyil. Başa düşürsən, Mehriban Əliyeva. Azərbaycanı xarab eləmirsən, ne dayı? Restoranlar sənin, otellər sənin, nə bilim, bütün obyektlər sənə baxır, sənə doli ödəyir, DTX sənin, Dövlət Təhlükəsizlik Xidməti sənindir, Daxili İşlər Nazirliyi sənindir, nə bu dövlət qurumlarına sən başçılıq edirsən də, bandidizm sənin, nə bilim, tamojnu sənin, monopoliya almışsan ölkəni sənin. Niyə? Bütün qara pullar da gəlir Heydər Əliyev fonduna. Bəsdirin, qutarın bu yabırçılığı. Siz Azərbaycan xalqını az qanı ilə oynayın, az haqlarına girin, az insan haqlarını ölkədə tapdalayın. Valla özünüzə yazığınız gəlsin. Billah özünüzə yazığınız gəlsin. Süleymana qalmayan dünya sizə də qalmayacaq. Və bu var dövləti özünüzlə heç yerə apara bilməyəcəksiniz. Bu xalqın da pullar yenə də. Ya da başqa ölkələrdə gizlətdiyiniz pullar o başqa ölkələrdə də batıb gedəcək. Yəni sənin nə evlarlarına, nə nəvələrinə onlar qismət olmayacaq. Çünki buna xalq imkan verməyəcək. Nə qədər gec deyil, ayıl. Mehriban Əliyeva, çəkil bu yoldan. Çəkil. Bəs insanları tutdurdun, bəsdi blogerlərə hücum elətdirdin, bəsdi jurnalistləri öldürtdürdün, artıq yetər, dur, bəsdi bu qədər günahlar işlədin, bəsdi bu qədər cinayətlər işlədin, yetər. Yəni bu qədər qan içən olma, çünki axırın, sonun çox ağır olacaq Mehriban Əliyeva, çox ağır olacaq. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.